Həqiqətən də bugün dünya siyasətində ən müəyyən edici faktor Rusiya-Ukrayna savaşıdır. Məhz yeni dünya düzəninin necə olacağı, həmin o yeni dünya düzənində avtoritar rejimlərə, diktatura rejimlərinə yerin olub-olmayacağı məhz Rusiya-Ukrayna savaşında bəlli olur. Ona görə də bizim üçün diqqətlə izləməliyik, deməli bu prosesi və vaxtaşırı bu barədə danışmağı mən də yerində hesab edirəm. Hal-hazırda nə baş verir bu savaşda? Birinci onu, hörmətli izləyicilərin nəzərinə çatdırım ki, Rusiya qismən hərbi səfərbərlik etdikdən sonra 300 min nəfərdən artıq yeni hərbi qüvvə topladıqdan sonra bu ilin yanvar ayından Ukraynaya qarşı geniş miqyaslı hücum əməliyyatlarına əslində başlayıb. Mən görürəm ki, bir çox kütləvi informasiya vasitələrində hələ də müzakirə olunur ki, Rusiyanın vəd olunan hücumu nə vaxt başlayacaq? Rusiyanın həmin o hücumu yanvar ayından başlayıb və artıq bitmək üzrədir. Sadəcə cəmiyyətin ona görə xəbəri yoxdur ki, Rusiya bu hücumun nəticəsində heç bir istiqamətdə uğur qazana bilməyib. Deməli, Donbasın nisbətən canıb hissəsi Ugledardan, nisbətən şimal hissəsi Bahmuta qədər, xırda şəhərlər var o təmas xəttində, Avdeyevqada, Kramennayada onun içində olmaqla. O şəhərlərin uğrunda mübarizə gedir. O şəhərlər 20-30 min müharibədən əvvəl əhalisi olmuş, ən böyük də Bahmut 70 min əhalisi olmuş, xırda şəhərlərdir. Deməli, o şəhərlərin uğrunda hücuma başlayıb Rusiya yanvar ayından. Elə olur ki, bir gündə 1000 nəfər itirir. Bu hücumun gedişində onlarla hərbi texnika itirir. Çox böyük itkilərə məruz qalıb bu hücumun gedişində. Amma həmin o şəhərlərin hələ birini də işğal edə bilməyib. Ona görə də bax, biz birinci bu mərhələdə onu, o faktı qeyd edə bilərik ki, Rusiya-Ukrayna savaşında haqqında çox bəhs edilən, gözlənilən Rusiyanın iri miqyaslı hücumu demək olar ki, böyük nəticə vermədən bitir. Hətta tutaq ki, o şəhərlərdən hansısa biri işğal olunsa belə, bu savaşda əsaslı dönüş deyil. Və buradaca qeyd edək ki, Ukrayna rəhbərliyi, əlbəttə ki, müttəfiqlərinin də məsləhəti ilə çox strateji davrandı. Ümumiyyətlə, bunun altını cızmaq lazımdır ki, Ukrayna rəhbərliyi, həm Zelenskinin simasında siyasi rəhbərlik, həm də Zalujnunun, baş qərargah rəisinin simasında hərbi rəhbərlik, bu savaş ərzində çox strateji bir yanaşma ortaya qoyurlar. Yəni, heç vaxtı taktika naminə strategiyanı qurban vermirlər. Tələsik, düşünülməmiş addımlar atmırlar. Və burada da nə baş verdi? Deməli, Rusiya 300 minlik ordu ilə hücuma keçir Ukraynanın şəhərlərinə doğru. Amma Ukrayna rəhbərliyi təmkinlə müdafiəni qurur, öz strateji ehtiyatlarına əl vurmur və özünün növbəti əks hücumu üçün tam gücü ilə dinamik şəkildə hazırlaşır. Yəni, ənənəvi qüvvə ilə hücumu dəf eləyir, amma o strateji ehtiyatlarını istifadə eləmir və burada hücumu, bu qanlı hücumu dəf eləyə-eləyə özünün əks hücumuna hazırlaşır. Necə hazırlaşır? 10 minlərlə Ukraynalını göndərib Böyük Britaniyadan, Almanya, Polşaya qədər hər yerdə təlim keçməyə. Qərbdən aldıqları deməli o müasir silahların hamısını istifadə eləməyi öyrənirlər. Bugün artilleriya sistemləri də artıq qərbdən alınıb. Tanklar, leopardlar gəlib çıxıb və təlimlər onun üzərində qurulur. Bütün o Amerikan zirehli texnikası, Bradley, başqa maşınlar hamısı onların üzərində təlim qurulur. Və burada ağır müdafiə döyüşləri aparla-aparla, deməli bir tərəfdən Rusiyanın o hücum eləyən böyük ordusu hər gün kiçildilir. Hər gün onlara böyük zərbə vurulur. Mövqelər qorunub saxlanılır. Paraleldə o tərəfdə 60 min nəfərlik Ukrayna ordusu, 3 korpus hazırlanır NATO standartları ilə. Onların silahları üçün minlərlə qərb NATO istehsalı olan tank, BMP, BTR-lər, başqa zirehli maşınlar alınır. Həmin o böyük əks hücum üçün artilleriya ehtiyatları yaradılır və üstəlik indi axır vaxtlar hətta aviasiya da yaradılır. Baxın, deməli keçmiş şərqi Avropadakı o Sovet blokunda olan MiG-29 təyyarələri, xüsusən bu mərhələdə hələ ki Polşa və Slovakiya razılaşıb həmin o MiG-29 təyyarələrini Ukraynaya verməyə, o MiG-29-ları düzəldiblər, təmir eləyiblər, elə vəziyyət yaradıblar ki, o NATO təyyarələrinin istifadə elədiyi raketləri atacaq.
Yani de facto F-16 kimi faaliyet göstereceği havada. Çünkü esas onun vuran zərbəni vuran onun raketidir. Bıraktığı raket F-16 ile eyni olacak təqribən. Deməli ona göre de indi həmin onlarla MiG-29 da hazırlanır ki, yaz yay hücumunda Ukraynanın böyük bir cəbhə xəttində uğura nail olması təmin olunsun. Ama bununla da məsələ bitmir. Fikir verin, bax dedim axı, altını çizdim ki, bunlar strateji düşünürlər. Ruslar nə edirlər? Toplayırlar oradan adamları zorla, gətirirlər. Keçən əsrin 60-cı illərindən qalmış tankı, BMP-ni, bir təhər, tez bazar təmir edirlər, mindirirlər hazırlığı olmayan əskəri göndərirlər ət maşınına, orada insanlar məhv olur. Amma görüntü yaranır ki, biz nəsə elədik. Amma o tərəfdəki indi siz strateji ağla baxın. Deməli, hələ Ukraynanın bu üç korpusla həyata keçirəcəyi yaz-yay hücumları üçün hazırlıq gedir, hələ heç başlamayıb. Nə ilə bitəcəyi də tam bilinmir. Amma istənilən halda hansısa bir istiqamətdə uğur qazanacaqlar. Amma Ukrayna başa düşür ki, bu da taleyin həll eləmir döyüşünü. Bu hücumda hətta uğurlu alınsa, yenə də tam həll eləmir bütün torpaqların azad olunması. Ona görə də növbəti mərhələyə indidəndən hazırlaşır. Növbəti mərhələ üçün daha müasir silahlar olacaq. Məsələn, neçə vaxtda anons edilmiş, Ukraynaya verilməsi anons edilmiş, 150 kilometrlik hədəfləri vuracaq o ağıllı bombalar hələ bir neçə ay payıza gəlib çıxacaq Ukraynaya. Deməli, o yaz-yay hücumundan sonraki mərhələ üçün, bax, 150 kilometri vuran həmin o ağıllı bombalardan istifadə olunacaq. Aviasiyadan, F-16'lardan istifadə olunacaq. Artıq Ukrayna çox sistemli şəkildə ona gəlib çıxır ki, demək olar ki, tam zəmin yaradıb, siyasi bir zəmin yaradıb ki, F-16'lar verilsin Ukraynaya. Sonuncu toplantıda, deməli, Avropa Birliyinin rəhbərləri də, NATO rəhbəri də dedilər ki, dövlətlər müstəqildirlər, F-16'ları istəsələr verə bilərlər Ukraynaya. Heç kim onlara mani olmur. O biri tərəfdən də artıq pilotlar başlayıblar təlimlərə F-16'larda. Deməli, bu yaz-yay hücumundan hələ sonraya da F-16'ların hazırlığı gedir. Ağıllı bombaların hazırlığı gedir. Çox saylı pilotsuz uçuş aparatlarının alınmağından söhbət gedir. Milyonlarla artilleriya mərmisinin indidən sifariş verilməsindən söhbət gedir. Daha sonraki hücum üçün xaricdə hərbçilərin yetişdirilməsindən söhbət gedir. Görürsünüzmü? Strateji ağılla taktiki ağlı müqayisə edin. Deməli, bir təhər gündəlik görüntü yaradaq ki, hansısa şəhərə hücum edirik, orada 1000 nəfər də bir gündə itirsək, hazırlıqsız, səfərbər olunmuş insanları toplamaqla aparılan Rusiya əməliyyatları, bu tərəfdə də həmin o strateji ağlın apardığı əməliyyatlar. Və məsələnin digər siyasi tərəfinə və iqtisadi tərəfinə qısaca toxunmaq istəyirəm. İqtisadi tərəf haqqında. Ötən ilin ərzində Rusiyaya qarşı qoyulmuş iqtisadi sanksiyalar artıq çox yaxşı effekt verməyə başlayıb. Deməli, o sanksiyaların effekti məhz bu il başlayıb işləməyə. Ötən il hələ o effekt verilməmişdi. Və nəticədə nə baş verib? Yanvar, fevral aylarının ərzində Rusiyanın dövlət büdcəsinin kəsiri 2,6 trilyon rubl olub. Yəni, indiki kursdan 35 milyard dollar ancaq ikinci ayda kəsirləri var. Bilirsiniz, bu nə deməkdir? Bu deməkdir ki, indiki qaydada davam eləsə, Rusiya elə bu ilin ərzində deməli, bütün strateji rezervlərini tükədib tutaracaq. Rusiyanın böyük rezervləri vardı. 650 milyard dollarlıq müharibə başlayanda ehtiyatları vardı. Onun 300 milyardına dərhal əl qoydular. Qalan 350 milyardından keçən ildə xeyli xərcləyib, bu ildə bu iki ayda xərcləyib və əgər 142 milyard ki ehtiyatda pulu qalıb, həmin o ehtiyatda qalmış pul da bu gedişlə, bu qaydada davam eləsə ilin axırına qədər tükənə bilər. Təsəvvür edirsiniz, Rusiya bu dərəcədə tükənir və Rusiya həmin o pulu bir var ki, məsələn, iqtisadiyyatın şaxələndirilməsinə qoysun, yeni iqtisadiyyatın texnoloji inkişafa qoysun. Bir də var ki, hələ ötən il xərclənmiş büdcədən pulun 348 milyard pul xərcləyiblər. Onun 115 milyardı, üçdə biri müharibəyə xərclənib. Yəni, tankı təmir edir, istehsal edir, göndərir, döyüş xəttinə vururlar, partlayır, dağılır, qutardı. 115 milyard müharibə xərc olub ancaq ötən il. Bu il daha da çox olacaq. Və beləliklə, iqtisadi baxımdan Rusiya tükənir. Rusiya qarşı tətbiq olunan sanksiyalar çox yaxşı effekt verir. Və indi artıq Avropa Birliyi, ABŞ ikinci dərəcəli sanksiyalara başlayırlar. Nəyə? Kim yardım edir Rusiyaya?
sanksiyalardan yan keçmeye. Təsadüfü deyil ki, bu yaxınlarda biz hamımız gördük ki, Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu açıq bəyan elədi ki, Türkiyə Rusiyanın beynəlxalq sanksiyalardan yan keçməsinə imkan verməyəcək. Bənzər bir mövqeyi Qazaxıstan da ortaya qoydu. Və hətta Rusiya üçün çox böyük vacib ticarət partneri olan, faktiki Rusiyanın bir neçə nəfəsliyindən biri olan Hindistan belə sanksiyalara əməl eləyəcəyini bəyan elədi. Deməli, fikir verin. Ötən il əsas nəfəslikləri kimlər idi? Türkiyə idi. Artıq razılaşıb ki, sanksiyadan yan keçməyə kömək eləməyəcək. Hindistan idi. Sanksiyalara əməl eləyəcəyini bəyan edib. Qazaxıstan sanksiyalara əməl eləyəcəyini bəyan edib. Amma heç bəyan eləməyənlərin də başqa çarəsi olmayacaq. Növbəti sanksiya paketi həsr olunacaq sanksiyalardan yan keçməyə kömək eləyən dövlətlərə, şirkətlərə, fiziki şəxslərə sanksiyalar haqqında. Beləliklə nə olacaq? Həmin o sanksiyalar Rusiyanı tamamilə haldan salacaq və onun müasir ordu yaratmaq, texnoloji inkişaf eləmək imkanları əlindən çıxacaq. Texnoloji baxımdan ölkə nə qədər geriyə gedir? Təsəvvür edin, nə qədər geriyə gedir ölkə? Heç bir sahədə müasir istehsal qura bilmirlər. O məşhur yarım keçiricilərdən ki, məhrum ediblər Rusiyanı, bütün o müasir avadanlıqlardan, texnoloji üstünlüklərdən məhrum ediblər Rusiyanı. Rusiyanın iqtisadiyyatı da nəyin kərbi sektoru, bütövüsün iqtisadiyyatı da iflasa doğru gedir. Və siyasi baxımdan Rusiyanın təcridi daha da dərinləşir. Mən onu qeyd elədim ki, Rusiyaya böyük nəfəslik olan Hindistanın mövqeyi, Türkiyənin mövqeyi, Qazaxıstanın və bütövüsdə Orta Asiyanın mövqeyi sanksiyalarla bağlı. Amma ardı da var. Siz təsəvvür eləyin. Uzun müddət Rusiyanın əsas belə deyək də, o sonuncu cümanı öz təbliğatında istifadə elədiyi nə idi? BRICS. BRICS-də kimlər daxil idi? Bu əsasən yeni inkişaf etməkdə olan ölkələr idi. Braziliya, Rusiya, Hindistan, Çin və Cənubi Afrika. İndi nə baş verdi? Beynəlxalq Cinayət Məhkəməsi Putin haqqında həbs qərarı çıxarandan sonra Cənubi Afrika, həmin o BRICS-in bir üzvü elan elədi ki, biz məhkəmənin yurisdiksiyasını qəbul eləmişik və ona görə də biz deməli məhkəmənin qərarını yerinə yetirməyə hazır olacaq.